Xəstəli şəhadətnaməsində mənə də yazılıb ki, buradan siz hərbi xidmət dövründə xəstələnmisiniz. Mənə hərbi həkim komissiyası götürüb, burada yazılıb ki, cüzi dərəcədə qaraciyər pozuntusu. Amma yazmış da əvvəldəki ikinci dərəcəli burada. Kanalımıza müraciət edən Bərdə rayon Qaratəpə kənd sakini Pərviz Haqverdiyev bildirir ki, o 2016-cı ildən daxili qoşunların en sayılı hərbi hissələrdən birində xidmət edib. 2019-cu ildə isə səhətində yaranan problemlə bağlı hospitala müalicəyə göndərilib. Bir müddət sonra isə hərbidən tərxis edilib. Əlavə edir ki, əvvəl verdikləri diaqnoz sonradan yüngül diaqnozla əvəz edilib. Şikayətçi ona heç bir əlilliyin verilmədiyini və işsiz olduğu üçün ailəsini dolandırmaqda çətinlik çəkdiyini deyir və ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam əleyküm, mən 2016-nın aprel ayında daxili qoşunların ensaylı hərbi hissəsində qulluq eləmişəm. 2019-un mart ayında Bərdə rayonundə ensaylı hərbi hissəyə perevod gəlmişəm. Mən buradan gəlmişəm 2 ay işləyəndən sonra kəskin kör bağırsaqdan əməliyyata götürülmüşəm Bərdə rayon mərkəzi xəstəxanasına. Oradan mənim qarın boşluğumda su, bir də hepatit B virusu diaqnozu ilə məni göndərdilər Daxili İşlər Nazirinin Daxili Qoşunların Qospitalına. Getdim ora, mənə dedilər ki, sən hərbiyə yararsızsın. Təzədən məni oradan müayinələrə və müalicəyə buyurdular. Ondan sonra məni təxris elədilər ki, get sən hərbiyə yararsızsın. Oradan mən çıxdım, gəldim, mənə nə pensiya, nə heç bir sığorta ödənişi, heç nə verilməyib. Mənə bir sürü anketlərim var. Kağızlarım, gəlmişəm Bərdə rayon mərkəzi xəstəxanasında da yatmışam, xəstəsi olmuşam. Mənə peçatlı, gerfli, möhürlü kağızlar verilib. Siz dayanı xəstə olduğunuz barədə, bu mənə daxili qoşunlarından verilən epikrizimdir. 10 gün yatmışam, ya heç bir müalicə eləməyiblər, elə belə sistem zat və salam göndəriblər. Heç nə ilə təmin eləməyiblər mənim. Bu da mənim xəstəli şəhadətnaməmdir. Xəstəli şəhadətnaməsində mənə də yazılıb ki, buradan siz hərbi xidmət dövründə xəstələnmisiniz. Mənə hərbi həkim komissiyası götürüb, burada yazılıb ki, cüzi dərəcədə qaraciyər pozuntusu. Amma yazmış da əvvəldəki ikinci dərəcəli, burada çıxarılıb ki, balansiyada mənim orada özəl klinikaya göndərdilər, öz vəsaitim hesabına. Keçmişəm orada mənə yazmışdılar ki, kağızımda ikinci dərəcəli qaraciyər pozuntusu ilə məni təxris elədilər. Bu da mənim xəstəli şəhadətnaməm. Görkliyim, möhürlüyü peçatdır. Hərbi həkim komissiyasının mənə verdiyi kağızdır. Təzədən mənə gəldim buradan 2 ay yatdım. 2 ay yatandan sonra mən Sosial Müdafiə Fondunun əlilliyin təyin elənməsi üçün 2 dəfə vurdular sistemə. Natamam doldurma gəldi. 3 dəfə. Axırıncısında mənim müalicəyə buyurublar. Hansı müalicəyə buyurublar? Üzr istəyirəm, 2 uşağım. Ailəm, dolana bilmirəm, heç arada gəlirim yoxdur, qohum əqrəbə yığır, müalicəyə gedirəm, mən bir ildir mən müalicəyə gedə bilmirəm, mən pis gündəyəm. Məktublar yazmışam, cənab prezidentə də yazmışam, Daxili İşlər Nazirliyinə də yazmışam, Sosial Müdafiə Fonduna da yazmışam. Daxili İşlər Nazirliyinə mənə məktub gəlib ki, siz hərbiyə qayıtmağınız əsassızdır, əlilliyin də təyin olunmasını Sosial Müdafiə Fondu baxır. Sosial Müdafiə Fondu da mənə yazır ki, sizə Bərdə həkimi rəyi verir. Bərdə həkimi rəyi verir ki, sən xəstəsən, sağa bu düşür. Mən cənab prezidentdən xahiş edirəm artıq dərəcədən. Birinci xanım, vitsa prezident Mehriban Əliyevadan xahiş edirəm ki, mənə köməkli eləyəsiniz.